Baxır necə qaynanadır və mənə necə yanaşırdı sağlıqlı olduğu dövrdə. Yaxşı qaynanadısa, niyə də baxmayım? Amma əgər yaxşı qaynana deyilsə, vaxtında mənə çox əzab edirsə, niyə baxıram da? Yəni orada yatıb qala bilər. Getsin qızı baxsın. Mən niyə baxıram? Qaynanamdır deyə baxmaram yəni. Bir insandır və görürəm ki, xəstədir, baxmalıyam da. Bir ömür baxarsınız. Baxır da, mən hər nə qədər yaşadım. Qaynananız yataq xəstəsi olarsa, ona bir ömür Allah eləməsin. Allah eləməsin. Bu qədər artıq sevgi də var. Ona bir ömür baxarsınızmı? Bəli, baxaram. Səbəb? Çünki çox yaxşı insandır. Mənə qarşı da həmişə yaxşı olub. Aha, baxarım. Səbəb? Gülürsüz. Baxmamağın özü ayıbdır. Ən birincisi o bizim böyüyümüzdür. Belə deyək, qaynana nəzərdə tutulsa onun övladı ilə elə deyək, ortamı bölüşür, ailəmizdir. Qaynananız əgər yataq xəstəsi olarsa, ona baxarsınızmı? Bəli. Səbəb? Yəni qaynanamdır ona görə. Belə deyək, qaynananız olduğuna görə. Bəs əgər sizə pis olubsa, sizə münasibəti yaxşı olmayıbsa? Amma tam səmimi. Tam səmimi. Yəni insanlıq baxımından baxaram. İnsan özüm üçün baxaram. Yəni öz xarakterimə sığışdırmaram ki, mənə pis davranım, mən də ona pis davranım.